Belə musiqi alətlərindən biri də kanundur. Çox sevirəm bu musiqi alətini. Sanki bir incəliyi, bir fərqliliyi var və xüsusilə kanun üçün yazılan musiqilər var ki, onları da bugün səhər çağında səsləndirəcəyik. Bugünkü musiqili qonağımız Respublika və Beynəlxalq Müsabiqələr Laureatı Ayşə xanım Əmrahovadır. Ayşə xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sizin ifa etdiniz bir neçə musiqilər səslənəcək, amma xüsusilə qeyd etmək istəyirəm ki, bugün bir ilk yaşanacaq səhər çağında musiqisi, bəstəkarı və aranjmanı elə bizim səhər çağının da sevimli əməkdaşı, səs rejissorumuz Namiq Zeynalova məxsus olan Turan kompozisiyası. Bax beləcə bərabər iş ortaqlığınız nəticəsində ərsəyə gəlib. Təbrik edirəm həm Namiqi, həm də sizi. Təşəkkür edirəm, mən də çox sağ olun. Mənə həvalə etdiyi üçün də Namiq müəllimə çox təşəkkür bildirirəm. Bu güvəni qazanmışsınız, ona görə də peşəkarlar bir araya gəlibsə, deməli, möhtəşəm bir əsər yaranıb. Adından göründüyü kimi çox sambalı bir əsərdir, Turan kompozisiyası. Yəqin həm həyəcanlısınız, həm də bu məsuliyyətin fərqindəsiniz. Bəli, bəli. Mən bu təklifi mənə Namiq müəllim verəndə çox sevindim. Həqiqətən onunla çalışmaq, bu işi ərsəyə gətirmək mənim üçün həm qürurdur, həm də yəni nəticə olaraq belə bir işin ərsəyə gəlməyi mənim üçün həm də fəxirdir. Nə gözəl. Biz də sevərək dinləyəcəyik. İlk olaraq bugün səhər çağında səslənsin Turan kompozisiyası.